Salam. Mövzu yenə COVID-19 pandemiyası. Ölkəmizdə koronavirusla bağlı uğurlu mübarizə aparılır. Yoluxma saylarında xeyli azalma var. Bu məqamda nələrə diqqət etməliyik ki, həm rahat işlərimizi görüb normal həyata davam edək, həm də virusa yoluxmayaq. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəli günüdür. Eyni zamanda da yeni 2021-ci il qeyd olunacaq. Özəl günlərdə ailə dəyərlərimiz var. Böyükləri ziyarət edirik, ailəcə bir yerə toplaşırıq. Təbii ki, karantindir, məhdudiyyətlər var. Düşünürəm ki, diqqətli və məsuliyyətli olmalıyıq. Qonağım isə Prezident yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının üzvü Anar Xəlilovdur. Anar müəllim, xoş gəlmişsiniz. Və 1519 yoluxma sayı 27 dekabr tarixi üçün idi. Qeyd edim ki, 4000 yoluxma sayından sonra bu rəqəm sevindiricidir. Amma ölüm sayı 45 olunca məsələ hələ də ciddi sayılır. Ona görə də istərdim ki, vətəndaş məsuliyyəti ilə bağlı bugün danışaq. Nə düşünürsünüz? Hesab edirəm ki, bəli, bu COVID-19-un yayılmasında, əhali arasında bunun artım tempinin artmasında təbii ki, görülən tədbirlərlə yanaşı, eyni zamanda ən başlıcası vətəndaş məsuliyyətidir. Və bunun da arxasında durun odur ki, mütəxəssislər tərəfindən tövsiyə olunan qaydalara riayət etmək. Yəni, bu çox asan bir qaydalardır, burada heç bir çətinlik yoxdur. Ara məsafə saxlamaq, yeni qaydalara riayət etmək və maskadan istifadə etmək. Lakin çox təəssüflər olsun ki, pandemiyanın ilk dövrlərində, yəni bu pandemiyanın dünyaya yayıldığı dövrlərində, eləcə də Respublikamızda ilk yoluxma halları baş verəndən sonra biz əhali arasında bir qədər bu virusun varlığına müəyyən şübhə ilə yanaşanları gördük. Hətta bir qədər ironik buna yanaşardılar. Sosial şəbəkələrdə bəzi çağırışlar, mütəxəssis olmayan insanların bildi-bilmədi buna müdaxilə etməsi və insanları çaşdırılması halına rast gəlirdik. Və məhz bunun nəticəsində biz aprel ayında müşahidə etdik ki, baxmayaraq ki, Azərbaycan dünyada nümunə olaraq çəkilirdi və Azərbaycan dərhal bütün addımlar haqda dövlət səviyyəsində cənab prezidentin tapşırına uyğun olaraq demək olar ki, bütün dünya aparıcı dünya ölkələrinin içərisində bir Azərbaycan seçildi və ilk dönəmlərdə biz Azərbaycanda elə də bir yüksək yoluxma halı və ölüm halına rast gəlmirdik. Lakin sonradan ki, biz hadisələri müşahidə etdik ki, hansı ki burada birbaşa olaraq, mən deyərdim ki, vətəndaş məsuliyyətsizliyin nəticəsində biz ya fəslinin ilk aylarında artım müşahidə etdik və burada da yenə Azərbaycan hökuməti dərhal müdaxilə edərək daha sərt karantin qaydalarına qərar verdi və inzibati cəza metodları sərtləşdirildi, cərimələr artırıldı. Və bundan sonra biz avqust ayında demək olar ki, Azərbaycanda başqa bir mənzərə gördük. Artıq sevinirdik ki, biz COVID-19-dan yaxamızı qurtardıq və bu virus müharibəsinə, bioloji müharibəyə qalib gəldik. Ancaq yenə də biz burada faiz fəslinin daxil olmasına əlaqədar baxmayaraq ki, Dünya Səhiyyə Təşkilatı və mütəxəssislər xəbərdarlıq edirdi ki, bu mövsümdə artım tempi artacaq və burada mövsümü xəstəliklər də, yəni buna COVID-19-un əlamətlərinə oxşar digər mövsümü xəstəliklər də baş qaldıracaq. Ona görə də əhalini diqqətli olmağa, daha məsuliyyətli olmağa çağırırdılar. Lakin yenə də biz artım müşahidə etdik, hətta artım o dərəcəyə çatdı ki, biz ona qırmızı xətt deyirik, qırmızı xətti də belə, yəni keçmək təhlükəsində yüzdə qaldıq. Düzdür, ölüm halı var, 45-40 dəyişir, amma ümumi 200 mindən yuxarı Azərbaycanda yoluxma halı var ki, götürəndə digər dünyanın ölkələrinə, yəni bizdə bu 1% təşkil edir. Amma biz əgər nəzər salsaq Amerikaya, Avropa ölkələrinə, orada ölüm 5-10% arasında, yəni ümumi yoluxanlar arasında 5-10% çatır. Ancaq yenə də təəssüf etmək lazım. Bizim təxminən 2600-ə qədər itkimiz olub Azərbaycan vətəndaşı bu xəstəlikdən həyatını itirib. Təbii ki, bu təəssüflidir, Allahdan onlara rəhmət diləyirəm. Yəni, burada da nəzərə almaq lazımdır ki, bizim məsuliyyətsizliyimizin nəticəsidir. Yəni, hər bir vətəndaş özünü qorumaqla digərlərini də qorumalıdır. Buna da səbəb nədir? Həmən o qaydalara riayət etməmək. Xüsusilə ictimai nəqliyyatda, xüsusilə məclislər, bəzi qoyulan kvota saylar var ki, 6 nəfərdən çox yığışmaq olmaz. Biz bəzən o qaydaları gözləmirik. Bəzən insanlarda özünə arxeynlik vardır ki, məndə bu virus olmaya bilər. Və yaxud bizdə o mental adətənələrdən irəli gələn adətlər var ki, bəzən bir yaxın qohumumuzla, dostumuzla görüşəndə sanki bir utanc hissi var ki, bizdən mən onunla əllə görüşməsəm, mən ağzımda maskin onunla görüşsəm, görən o mənim haqqı. Bunlar tamamilə yersiz və COVID-19-a xidmət edəcək fikirlərdir. Mən hesab edirəm ki, bunlardan dərhal qurtulmaq lazımdır. Yəni, biz ancaq və ancaq qaydalara və bizə dövlətin, hökumətin və mütəxəssislərin qarşımıza qoyduğu tövsiyələr riayət
getməklə COVID-19-a qalib gələ bilərik. Çünki Anar müəllim, məhz bu tövsiyələrlə biz yoluxma sayını azalda bilirik. Amma hər şey vətəndaşın üzərinə düşsə, dövlət müəyyən bir qadağalar qoymasa, mən düşünürəm ki, təkcə vətəndaşlar yalnız bu rəqəmi qaldıra bilərlər ki, azalda bilməzlər. Bir də qarşıdan bayram günü gəlir. Bilirsiniz ki, düzdür, bizim ölkədə məhdudiyyətlər var, yeni savaşdan çıxmışıq, şəhidlərimiz var. Yəni, heç kim, düşünürəm ki, azərbaycanlı olan şəxs, vicdanlı olan hər bir şəxs bayram əhval ruhiyyəsində deyil. Sadəcə olaraq, böyükləri ziyarət etmək var, yaşlıları ziyarət edirik və ya bir neçə ailə bir evdə toplaşa bilərlər. Əslində, bu özü də ciddi problemlərə gətirib çıxara bilər COVID-lə bağlı. İstərdim ki, bununla bağlı da danışaq. Bəli, Allahdan şəhidlərimizə bir daha rəhmət diləyirəm və təbii ki, biz qalibik, torpaqlarımızı düşməndə azad etmişik, Azərbaycan ərazi bütövlüyünü təmin etmişik və buna görə də biz həm fəxr edirik, həm sevinirik, sevincimizin həddi-hüdudu yoxdur. Lakin eyni zamanda şəhidlərimiz var, məhz buna görə də o şəhidlərimizin olması bizdə təəssüf doğurur. Əhali arasında da hiss olunur ki, məhz buna görə də düz itkilərimiz də elə çox böyük deyil. Yəni, o əraziləri işğaldan azad etmək miqyasına baxanda, cənab prezident də qeyd etdiyi kimi bizim itkilərimiz o qədər də çoxdur. Yəni, qarşı tərəfin itkiləri dəfələrlə bizdən çoxdur. Ancaq buna baxmayaraq, yenə də təəssüf olsun ki, şəhidlərimiz var və əhalimiz də öz şəhidlərinə dərin hörmət və ehtiramın bildirərək bayram əhval ruhiyyəsində deyil. Çünki hər birimizin qohumunda, dostlarımızın içərisində, tanışlarımızın içərisində şəhidlər və qazilərimiz var. Amma buna baxmayaraq təqvim dəyişir, yəni yeni il gəlir, ona da bir qədər xoş əhval ruhiyyədə qəbul etməliyik, baxmayaraq ki, şəhidlərimiz var və ona görə də arzulayırıq ki, efirdən fürsətdən istifadə edib Azərbaycan xalqın yeni təqvim ilinə münasibətlə təbrik edirəm. Eyni zamanda da dünya Azərbaycanlıların həmrəliyidir. Yəni, məhz biz qaləbməli həmrəliyimizin nəticəsində qazandıq. Məhz Azərbaycan xalqının 20-ci ildə Cənab Başkomandanın ətrafında birləşməyi, məhz onun əmri ilə torpaqlarını qətiyyətlə azad etməyi elə o həmrəliyin nümunəsidir. Məhz bu həmrəliyimiz daimi olsun, əbəd olsun, Azərbaycan müstəqilliyi əbəd olsun və heç zaman, yəni biz Azərbaycan dövlət olaraq heç bir düşmənimizin qarşısında məğlub olmayaq, həmişə qalib gəlik. Təbii ki, buna görə də insanlar, şəhid ailələrin, qaziləri ziyarət edirlər. Eyni zamanda işğaldan olmuş, azad olmuş ərazilərimizə bugün vətəndaşlarımız ziyarət edir. O da əskərlərimizlə görüşürlər. Yəni, müəyyən əskərlərimizlə sovqat aparan təşkilatlar, müəssisələr var və burada da ehtiyatda olmaq lazımdır. Çünki bir şeyi nəzərə almalıyıq ki, Allah göstərməsin düzdür. Bugünə qədər Azərbaycan ordusunda yoluxma halı qeydə alınmayıb. Ancaq o səngərdə duran, o bugün yenə də biz ərazi bütövlüyümüzü təmin etsək də yenə də nəzər almaq lazımdır ki, Ermənistan-Azərbaycan sərhədində müəyyən ərazi problemlərlə bağlı düşmən hər an provokasiyaya əl atmağa hazırdır və onlar məğlubiyyətlərin əvəzini çıxmaqdan ötəri müəyyən təxribatlara yenə də əl atırlar və əskərlərimiz bugün Ermənistan sərhədində bizi qoruyur, Azərbaycan sərhədlərini qoruyur, ona görə əskərlərimizi qorumalıyıq. Eyni zamanda şəhid ailələrini ziyarət etmək lazımdır, heç kim onu qadağanı etmir. Ancaq sosial məsafələrin gözləmək səhədinə, say məhdudiyyəti qoymaq baxımından kütləvi şəkildə olmaz. Yəni, ola bilər ki, bir ailəni bir neçə insanlar ziyarət edə bilər. Həmin vaxtı yaxşı olar ki, növbəlik prinsipin gözlənilsinlər. Əlbəttə, sonda onlar görür ki, biz diqqət göstəririk, amma nəticədə biz onları yoluqdura bilərik. Həmin ailəyə daxil olmasın. Eyni zamanda elə həmin ailənin özünün təhlükəsizliyini qoruyaq. Çünki bilirik ki, bu xəstəyə elə bir xəstəyəkdir ki, bunun tam mütəxəssislər tərəfindən qəbul edilmiş bir nümunəsi yoxdur ki, bu əlamətə görə konkret bu COVID-19 xəstəsidir. Bu, ola bilər ki, elə insan var ki, bunun özündə hiss etmir, tamamilə hiss etmir, ancaq o daşıyıcıdır, ancaq xəstə olduğunu bilmir. Yalnız təsadüf nəticəsində, ta ki, hansısa bir test verərsə, onda məlum olur ki, bunda COVID-19 virusu var. Həmin insan bilmədən həmin ailəni yoluxdura bilər. Eyni zamanda bugün hüzur mərasimləri, yenə də təbii ki, bu dünyanın təbiətinə uyğundur. Yəni, ölüm halları baş verir, insanlar doğulur, rəhmətə gedir və dövlət tərəfindən də yas mərasimlərin keçirilməsi qadağandır. Amma buna baxmayaraq, yenə də mənzillərdə yığışıb müəyyən insanlar, qonşular, qohumlar, yenə də kütləvi, say məhdudiyyətini gözləmədən müəyyən o mərasimləri keçirdirlər. Bu da yol verilməzdir. Nəzər almaq lazımdır ki, onu digər zamanda da, digər vaxtda da qeyd etmək olar.
Yəni bundan başqa yenə məclislər təşkil olunur. Artıq biz kütləvi informasiya vasitələrinə rast gəlirik ki, bəzi regionlarımızda nişan mərasimləri keçirilir. Bəzi regionlarımızda yenə də bir qədər duzağa gedib, hətta toy mərasimi eləyənlər var. Bunlar bütün hamısı yol verilməzdir. Yəni onlar nəzərə almaq lazımdır ki, bir ailə əgər xoşbəxtliyin qurursa, yeni bir ailə qurursa, o ailəyə hamı xoşbəxtlik arzulayır. Amma o xoşbəxtliyin nəticəsində digərlərinə ziyan verilə bilər və özünüz də qeyd edirsiniz ki, ölüm halı gündəlik 45-dir. Çox olmasa belə var. Yəni 45 Azərbaycan vətəndaşıdır. Bir nəfər də olsa mən istəmərəm ki, Azərbaycan vətəndaşı yəni COVID-19-dan həyatını itirsin. Allahdan yəni bütün Azərbaycan vətəndaşlarına yəni can sağlığı arzulayıram və COVID-19-la mübarizədə hamıya bir daha məsuliyyətli olmağa çağırırıq. Anar müəllim, hətta şəxsi maşınlarda belə olsa mən düşünürəm ki, 31 dekabr günü oturub da saat 11-də mesaj yazıb 3 saatlıq icazəni alıb yəni küçələrə çıxmaq, hansısa saat 12-ni 1-ə işləmiş bir dəqiqə yeni ilin gəlişini qeyd etmək. Düşünürəm ki, bu il bunlarsız keçə bilərik. Bəli, keçə bilərik. Artıq dünyanın bir çox ölkələrində bu rəsmi qaydada qadağan olunub. Bəli, tam evə qapanmalar var. Tam evə qapanmaq, yəni elə qonşu Türkiyədə də artıq bu dövbə, mən səhv etmirəm, 31 dekabrdə qüvvəyə minəcək. Avropa ölkələrində də bu qadağa tətbiq olunur və ona görə də hesab edirəm ki, bəli, bizə 3 saat verilən SMS icazəsi bizə ondan ötürü verilmir ki, biz onu əyləncəyə sərf eləyək. Və yaxud da 3 saatı biz səhər tezdən durduq, darıxırıq deyə 3 saat SMS götürüb, yenə də küçəyə çıxaq, hər hansısa bir dostumuzla, yaxınımızla, tanışımızla sadəcə söhbət edir. Bunun üçün verilmir. O sadəcə olaraq insanların qida ehtiyacının ödənilməsindən, səhiyyə xidmətlərindən istifadə etməsindən və yaxud poçt, kommunal xidmətlər və digər lazımi və həyatı vacib sahələrdən istifadə etmək üçün verilir. Və bir də bir şey üçün onu götürmək olar. O da sağlamlıq üçün ona da icazə verilir ki, sosial məsafə saxlamaq itibarilə istirahət parklarında açıq havada gəzinti lazımdır. Bu da bir insanların immunitetinin artırılmasına və sağlamlığı üçün nəzərdə tutulur. Ona görə də mən hesab edirəm ki, biz o 3 saatdır SMS-dən istifadə edib, hər hansısa bir bayram keçirməyimiz həm COVID-19 baxımından təhlükəlidir, həm burada biz öz həyatımız və digərlərini təhlükəyə qoyuruq. Və eyni zamanda da, yenə də bayaq qeyd etdiyimiz kimi, bizim şəhidlərimiz var. Biz şəhidlərimizə dərin hörmət bəsləməliyik. Yəni, hər bir kəs, əgər bayram keçirmək istəyirsə, bir yada deyirəm ki, ona dövlət tərəfindən qadağandı, yəni heç kim də ona pis baxmır. Öz ailəsində, ailəsinin içərisində, evində, yəni ki, bu bayramı qapalı şəraitdə qeyd edə bilər. Amma tamamilə yol verilməzdir. Tamamilə yol verilməzdir ki, xüsusən də o 31 dekabr axşam tərəfi hansısa məhlələrdə və yaxud da yaşayış məskənləri, hündürmətələ binaların həyətlərində bu mərasimlər təşkil olunsun. Düşünürəm ki, Anar müəllim, hər kəs öz ailəsində oturub bir isti yeməyini yesə, misal üçün, bundan xoş bir bayram ola bilməz ki, heç kim üçün. Yəni, bu ana da təşəkkür etmək lazımdır. Hər şey başqa cür ola bilərdi. Heç biz evimizdə isti yeməyimizi bişirib rahat otura bilməzdik. Düşünürəm ki, bunun da qədrini bilib, buna da qiymət vermək lazımdır. Amma durub 3-5 ailə bir evdə toplansın. Yəni, bu da artıq kütləvi toplaşmadır. Bir də ki, məcbur etməməliyik ki, 2 gün, 3 gün sonra qaydalar o qədər sərtləşsin ki, doğrudan biz də evə qapanaq və ya biz bayramda özümüzü elə aparmayaq ki, artıq növbəti günlərdə polis əməkdaşları gəlib bizim evimizə də girib bizi kontrol etməməlidir ki, yəni onların da yetərincə işləri var. Adamlar yağışda, küləkdə, soyuqda, baxın, insanın evdən bayra çıxmağa soyuqdur deyə həvəsi olmur. Üşüyürəm, qoy evimdə olun, bir stəkan isti çayımı içim. Amma polislərimiz bütün günü yollarda, xidmət iş başında. Yəni, mən düşünürəm ki, bugün hamının bir-birinə bacardığı qədər yüksək səviyyədə hörmət qoymağın zamanıdır. Tamamilə doğrudur. Yəni, söhbət ondan gedir ki, həm bu bayramı elə insanlar təbii ki, öz ailəsinin içərisində keçirilməlidir. Bəzən, yəni, burada bir tendensiya da mövcuddur. Mənim qızımdır, oğlumdur, qardaşımdır, bacımdır deyə. Artıq görür, neçə ailə olur. Yığışaq bir yerdə keçirdək. Bu da yol verilməzdir. Burada hətta ailə üzvləri də olsa belə, əgər ailənin bir üzvü işləyirsə, o gün ərzində hər hansısa bir məqsədə fəaliyyət göstədirsə və axşam evinə dönürsə, o özü bir daha, yəni, təhlükəsizliyi qorunmalıdır. Bəli, o ailə ilə belə, ünsiyyətdə belə öz təhlükəsizliyindir, digərlərin təhlükəsizliyini qorunmalıdır, müəyyən o təhlükəsiz qaydalarına rəayət etməlidir ki, digər ailə üzvünü yoxdurmasın. Xüsusilə mən polislərimizin fəaliyyətini çox yüksək qiymətləndirəm. COVID-19 başlayandan da, həm Qarabağ savaşında da bizim polislərimiz, daxili işlər orqanlarının
əməkdaşları çox yüksək fədakarlığıyla, yəni həm əsasımızı qoruyur, həm insanların təhlükəsizliyini və biz bir təəccüblü fakt da görürük. Hər gün bizim polis işçilərimiz COVID-19 virusuna yoluxmuş vətəndaşın öz başına evi tərk etdiyini görürük və onlar öz həyatlarını təhlükə ataraq həmin vətəndaşı tutub ya evinə gətirirlər və yaxud onun haqqında inzibati cəza metodu götürülmək üçün adiyyatı orqana təhvil verirlər. Axı, bu yol verilməzdir. Hər bir vətəndaş başa düşməlidir ki, hətta ola bilsin ki, vətəndaş hər hansısa bir əlamət özündə istəyir. Mən bayaq da söylədim ki, bunun konkret bir, yəni artıq sübut olunur. Bir il ərzində artıq biz COVID-19-u tanıyırıq. Müəyyən yəni vətəndaşlar bugün informasiyası da, hər bir insanın informasiyası var. Bəli. Elə bir insan ola bilməz ki, desin ki, mənim COVID-19-dan anlayışım yoxdur. Hər kəsin əlində telefon bu, və sadəcə onun məsuliyyətsiz deyidir və hər hansısa bir bəhanəsidir. Və həmin vətəndaş dərk etməlidir ki, hətta məndə hər hansısa bir temperatur və yaxud mövsümü xarakterli olsun, belə xəstəyən əlaməti olsun, bu COVID-19 ola bilər. Çünki bunlar həddən artıq bir-birinə oxşardır. Və ona görə də o dərhal test verməlidir. Yaxınlıqdakı poliklinikaya, sahə həkiminə müraciət etməlidir. Məhz əmin olandan sonra ki, yox, bundakı əlamət COVID-19 deyil, ondan sonra küçəyə çıxa bilər. Yəni o da söylədiyim kimi, həmin o SMS 3 saatlıqdan hansı ki, o yəni həyatı üçün vacib vəsitələrdən istifadə etmək üçün. Amma biz bunlardan əlavə COVID-19 hansı ki bir insan bilir, testə verib, artıq bir nəzarətə götürülür, müalicə olunur və o çox bir məsuliyyətsiz edərək baxmayaraq ki, inzibati cəza metodu var. Həmin insanlar həbs cəzası da gözləyir. Amma axı 10 nəfəri yoluxdursa, o hətta belə o cəzanı çəksə nə fayda? Çünki artıq 10 nəfəri yoluxdurur və 10 nəfərin də içərisində minimum 1 nəfər həyatını itirə bilər. Bəli. Bir də Anar müəllim, qısa olaraq bilirsiniz ki, vaksinlərdən artıq söhbət gedir. Misal üçün, ABŞ, Çin, Almaniya artıq vaksin yəni satışına başlayır və məsələ burasındadır ki, vaksina arxayın olub məsuliyyətsizlik edənlər var. Yəni biz burdan əstəfəllə vətəndaşa yüklənmirik də, sadəcə olaraq biz çağırış edirik burdan. Təbii ki, məsuliyyətli vətəndaşlarımız da çoxdur. Onların sayəsində də biz uğur əldə edirik bu mübarizədə. Amma çox istərdim ki, qısa olaraq vaksinin də arxayınlığı məsuliyyətsizlik edənlərə yəni səslənək. Necə ki, pandemiyanın ilk dövründə Azərbaycan dövləti Cənab Prezidentin tapşırığına uyğun olaraq lazımdır həm tibbi avadanlıqları, modul tipli xəstəxanaların tikintisi və vahamin dərman preparatlarının Azərbaycana gəlməsini təmin etdi. Biz dəfələrlə, mövzum defirlərdən dəfələrlə söylüyordum ki, əgər dünyada vaksin, yəni Dünya Səhiyyə Təşkilatı tərəfindən qəbul edilmiş, onun sertifikatı verilmiş vaksin, əgər dünyada meydana gələrsə, o ilk Azərbaycana gətiriləcək və artıq bilirsiniz ki, tərəfdə, vaxtda məlumat verib ki, yanvar ayından bu vaksinlər Azərbaycana gətiriləcək. Amma hətta o vaksinlər belə 94-97% nəticə göstərir. Həm də bir nəzər almaq lazımdır ki, vaksinlərin dünyada kütləvi birdən-birə istehsalı da mümkün deyil. Yəni, bu tədricən gələcək. Ona yəni, görə də maska, olmaq olmaz. Məsafə. Və məsafə, maska və gigiyenik qaydalara riayət etmək lazımdır. Təbii ki, vaksinlə də könüllüyü olsa belə, mən tövsiyə edirəm ki, vətəndaşlarımız vaksini yəni istifadə etsinlər. Aydındır. Təşəkkür edirəm və qeyd etmək istəyirəm ki, biz bugün vətəndaşlarımıza qarşıdan gələn bayram günlərində məsuliyyətli olmaqla bağlı çağırış etdik və bu çağırışımıza Prezident yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının üzvü Anar Xəlilov qoşuldu. Təşəkkür edirəm gəldiyiniz üçün. Bayramı qeyd etmək yenə də qeyd etdiyimiz kimi şəhidimiz var, eyni zamanda COVID pandemiyası hələ var. Ona görə də düşünürəm ki, o əhval ruhiyyədə deyilik, düzdür, amma ailəcə bir-birimizin evinə də kütləvi şəkildə toplaşmalar olmasa, düşünürəm ki, 1519 rəqəmini daha da aşağı sala bilərik. Sağlam olun, salamat qalın, yeni ili də sağlam qarşılayın, sağlam başa vuraraq.